Ermənistanda Daşnaksiyon Partiyası Ali Şurasının sədri Simon Simyonyan itayətsizlik aksiyasında saxlanılıb. Unikal xəbər verir ki, Simonyan aksiya zamanı polis orarçılığı ilə üzləşib. Belə ki, 8 ilə gedərkən polis digər aksiya iştirakçıları kimi Simonyanı da maşına mindirməyə çalışıb. Nəticədə Simonyan, qolumu sındırdın heyvan deyib. Polisə qeyri-etik müraciətinə görə Simonyan saxlanılaraq polis bölməsinə aparılıb.